Orda da hamı inanır ki, sərhəddə yerləşən Zəngilan, Qubadlı, Lachın və əlbəttə ki, biz normal həyat yaşaya biləcəyikdə. Yəni buna hamı inanırdı. Mənisə deyim ki, o mümkün olmayacaq. Çünki Ermənlər bizlə müharibəni dayandırmaq diləyirlər və onlar artıq öz ərazilərindən bizi məcbur edib, bax belə bir dənə, əziz dostlar, neytral zona yaradıylır. Bu qədər şəytdir, pis. Nə tez o zaman yanaşıdı. Yenə buradan bizim sən gedər, buradan yenə bular, yenə hər gün atmaq, yenə postlar və sairə və elə xır. Görürsüz də bunu? Və biz diqqət edin, artıq Ermənistanın ərazisinə atmış oluruq. Ona görə qardaşım, bu zona, bax belə bir zonaya çevrilməsin deyə, çoxlar bilmir, xəritə tanımayan adamlar da başqa inimizə aparıblar dünənə. Sənnə Zəngilanlar, nə Qubaqlıda, nə, nə Laçında, nə də Kəlbəcərdə adam balası kimi yaşaya bilməyəcəkdi. Nə görəsə? Hə, hamısını Allah qutaraq hamıyla qırğın elə. Elə şey yoxdur. Bir adam bir xərtiyə baxın. Erməni qoyarsan Zəngilanda, nə bilmərəm, yol tikəsən, asan xidmət tikəsən. İmkan verə də bu Laçın snayper gülləsi, snayper tüfəngi qoy buraya bir də normal çıx bütün güdü laçını vurur və hətta qobadını. Orda döyüşən uşaqlar sizə deyə bilər nə qədər yaxındı o məsafələr. Sən avtomatik ki, köhnə vəziyyətdə necə idi? Burda ardan çərtləri, burdakı bu beylərlərin zonası, bu arası necə belə yarınızda da neytral zonayə çevrilmişdi. Hər an ki bizim uşaqlar 3 günə bizim orda keçdi buraları darmadığan elədi. İndi bu zona çevrilədi deyir biz ona. Burda yenə sanatırdım burdakı separatistlərə, burdakı oğraşma uğraşa. Burdakı matarsa, e, əyəmlərin özlərinə nə baş verir onda? Nə baş verir? Onda ruslar var dəfələrlə müharibə gedən müddətdir ki, biz Ermənistan arasında müharibə getsə, biz sizi dəstəkləyəcəyik. O zaman Rusiya bizə üç istiqamətdən hücum açacaq. Xəzər dənizindən, şimaldan, göyənistandan. Amma indi nə oldu? İndi ruslar burdakı balmess yığınında dedi ki, siz bizsiz burada, heçcimsiz. Bizim strateji müttefikimiz Azərbaycandır. Ruslar bunlara işarə edir bu manqol yığınına, va burdakı manqollara. Və nədir? Dedi ki, siz burdan havalar soyuqdur, uşaqlara nəzər alın. Kərbəzərdən vəlasından çıxırsınız, Ağdamdan da çıxırsınız. Doğrudan da onların qış vaxtı bu hissələrdən çıxmağını, çıxartmağını, burdakı mənim rezervlərdən bunlara kömək eləməyi var. Burada müharibə bizim üçün də doğrudan çətinləşəcək bu hissədə. Burada demirəm, burada okey, burada bunları mərkəzləyəcəyik. Nəticə itibarlə biz məcbur Rusiyayla artıq konfrontasiya keçiririk. Və Ruslar nə elədi? Ruslar bunları zəvə zərəsiz, zəvəsiləşdirdilər. Siz yedilər, bu tərəfə bir dənə cüllə atmayasınız. Siz burdan çıxaçsınız. Hələ ki bəyanat da, baxın, sülh müqaviləsi deyil. Bəyanat verilir. Siz atmayasınız, getməkdirsiz yaşadığınız yerlərə, qaçqın olmayın da deyirlər. Xankəndi, Ağdərə, Xocavənddə gedin, yaşayın. Qalan yerlərdə siz hələ ki yaşayamayacaqsınız, ümumiyyətlə çünki yaşayamamısınız heç vaxtda. Şuşa şəhərinin 88-ci ildə Kipir psikasına görə 90% Azərbaycanlıdır. Siz Şuşa şəhərinə gedib yaşamayasınız. Çünki Birləşmiş Millətlər Təşkilatı bu qaçğın məsələsinə baxacaq. 2011-ci ildə burada hansısa vazqenin gedib Şuşada ev tikib yaşamaq o demək deyil ki, o qaydacaq Şuşa. Xeyr, elə şey yoxdur. Ay Türkiyə bizim tərəfdə döyüşəcəkdi. Ay ora bura aydım məsələdir. Türkiyə bizə kömək edəcək, amma Türkiyəni yaddan çıxartmaq lazım deyil. Birinci Qarabağ müharibəsində kömək edə bilməmə səbəbi odur ki, NATO üzvüdür. Maqto üzülür birinci növbədə Türkiyə. Amma görüntüçülər buna baxmayaraq yenə bizim belə deyək, arxamızda dayandılar ki, bizdən hər bir ciddi problem yaşanmasın burdakılar. Ruslar nə deyirlər Ermənlilərə? "Ded durunca həndəm olun buradan. Bu ərazi Azərbaycanlarındır. Heç bir müxtəliyyət sizə verilməyəcək. Qarda müxtəliyyət söhbəti." Gəlirsən üstənə şəhərdə 88-ci ilədən tə yaşamsız elə də yaşayasınız. Hələlik biz də deyək, baxacağıq ki, dava qırğın olmasın. Bir dənə belə koridor bu Bir tane böyle tane, tane yol vardı. Burada duracağız ki burada problem yaranmasın. Diğer bu serhatlarda, Ermənistanla bütün serhat boyu, Azerbaycan serhat koşulları dayanacak. Başka sözü ne demektir? Evet. Bu sürmen anında beş yıllık buradadır. Burada bir tane mərkəz yaranır tutalım ki ve o merkezde otururuz da Türk de. Bir de yok da nerede oturur? Okey, mərkəz yaranır, Rus da oturacak, Türk oturacak. Başka sözü şimdi is burda sənəb qoşunlarımızı qoyaq deyə Qubadlı cəmaati və bu boyda şəhid verdi Azərbaycan. Və bu cəmaətə qarşı nə təq qarşıdır? Ağar bura neytral zon elə çevirdi. Nə oldu da o boyda millət niyə qırıldı? O boyda bizim generalımız Qubadlı adına niyə rəhmətə getdi? Amma biz indi burda. Bizim burda indi qardaş heç nə narahat eləmir. Bu azad elədiyimiz kəndlərə insanlar, qaçqınlar qayıda bilər. Başa düşürsünüz indi siz? Yəni bu zonalara rahat qayıda biləcək cəmaət. Çünki burdakı tvar yığını bağışlayıb mən. Bura artıq ata bilmir, çünki atsa rus qulları mənfi eləyəcək. Olmaz, ata bilmərsiz. İmzalamanı səhifə çıx buradan. Yəni hal-hazırda burada bizim sərhəd qoşunlarına yerləşdirilir, Naxtivan'a yol verilir bizə. Bu bizə necə bir qələbədir? Turan quruldu, qardaşım. Və bu Turandır, getdi. Yəni siz bir balaca söz deyəndə bir açın xərtiyə baxın. Mən nəzirin fərmu adamları kimi ki, kim ki bir balaca pesimist yanaşır qələbəmizi. Bu unikal qələbədir, unikal